Avropa ölkələri İsrailin Fələstin xalqına qarşı təcavüzünə son qoyulması üçün açıq şəkildə çıxış etməli və bizim müstəqil dövlət yaratmaq hüququmuzu dəstəkləməlidir. RTV Müsavata istinadən xəbər verir ki, bunu Fələstinin Həmas Hərəkatı, Avropa İttifaqı və Fars Körfəzinin Ərəb ölkələrinin Əməkdaşlıq Şurası samitinin yekunlarına dair qəbul edilmiş bəyanatı şərh edərkən bildirib. Qeyd edilib ki, Avropa dövlətləri, xüsusən də İsraili Qəzada Fələstin xalqına qarşı istifadə edən silahlarla təmin edən dövlətlər İsrail hakimiyyətini anklav sakinlərini öldürməyi dayandırmağa məcbur edən dəqiq qərar qəbul etməli və İsrailin hücumlarını dayandırmaq üçün tədbirlər görməlidirlər. Liderlər bu müharibənin başlanmasına görə məsuliyyət daşıyırlar. Hərəkatın Telegram kanalında dərc olunmuş xüsusi bəyanatında deyilir. Bəyanatda qeyd olunub ki, Qəza sərhədində nəzarət buraxılış məntəqələrinin açılması, anklavın əhalisinə humanitar yardımın çatdırılması və atəşkəs üçün Brüsseldə keçirilən görüşün yekun sənədində yer alan çağırışlar konkret addımlar və hərəkətlər tələb edir. Bu İsrail tərəfinə hərbi əməliyyatları dayandırmağa və beynəlxalq ictimaiyyətin qəbul etdiyi qərarları yerinə yetirməyə məcbur etmək məqsədi daşıyır.